Deməli, keçən dəfə interfazadan və mitozdan danışmışdıq. Mitozun gəlin qısa təkrarını eləyək və eyni şəkildə nüvə xromosomlar üzərindən bir də gedək. Deməli, nüvə və xromosomlar haqqında dedik ki, ümumiyyətlə canlının həyat dövriyyəsi bölünür iki yerə. Bu bölünmə və bir də bölünmədən öncəki fazadır. Bölünmədən öncəyə biz deyirik interfaza. Interfaza. Belə deyək. İnterfazadır və sonra da hüceyrənin bölünməsi gəlir. Hər bir hüceyrədə interfaza müxtəlif gedirdi. Interfaza inter arasında fazis meydana gəlmə deməkdir. Interfazada baş verən prosesləri dərsdə izah etmişəm, amma dərsinizə öyrənəndə soruşacağım deyə o qalsın. Nüvədən danışanda dedik, nüvə pərdəsi var, nüvənin karyoplasması var, nüvə şirəsi deyirik biz buna. Sonra nüvənin içərisində nüvəcik var. Hansı ki, hüceyrə bölünərkən nüvənin pərdəsi itir, sonra nüvəcik itir və orada DNT-lər özlərinə zülallar, histon zülalları birləşdirib xromatin sapları əmələ gətirirlər. Və bu xromatin saplar da xromosomlara əmələ gətirirlər. Xromo rəng deməkdir, soma bədən deməkdir. Belə, xromosomlar deməli, bəzi xromosomlar birinci gərilmədə, ilkin gərilmədə sentromer sahələri olur. Sentromer də demişdik, xromosomun mərkəzidir. Amma bəzən ikinci gərilmədə də sentromeri görmək mümkündür. Sentromer də nədir? Belə bir, məsələn, xromosom çəkək. Bunun bu mərkəz hissəsi sentromerdir və yaxud da belə bir şey çəkək. Bunun bu mərkəzi sentromerdir. Ya birinci gərilmədə, ya da ikinci gərilmədə ortaya çıxır. Burada isə daha çox deməli burada nüvəcik yerləşir və ribosom hissəciklərdə deyir sintez olunur. Bəli, bu interfazadan danışır hər halda. İndi DNT-də deməli xromatidlər var. Xromorəng, eidos, görünüş, görüntü növ deməkdir. Bax, bunlar sözləri də zəhmət olmasa əzbərləyin soruşacağım. Sentrium da mərkəz deməkdir. Merios hissə deməkdir. Xromosom yığımından danışdıq. Dedik ki, insanda məsələn 2N 46 xromosom var. Drozofildə 2N, yəni diploid xromosom dəstimiz 8-dir. Bu arada diploid 2N'dir. Haploid N'dir. Tetraploid isə 4N xromosom dəstlidir. Bunu yadda saxlayın. İnsanın diploidi 46-dırsa, onda onun haploidi neçə olacaq? 23. 23. Drozofilin əgər diploid götürək bunu, 8-dirsə, haploidi nə olacaq? 4. A-sı o, 4. Bu belə. Bu diploid, bir də haploid xromosomlar. İndi xromosomlarda bir də homoloji xromosomlar var və qeyri-homoloji xromosomlar. Deməli, gəlin onlardan da biraz danışaq. Deməli, homolog nə deməkdir? Homolog, homo eyni deməkdir. Homos eyni deməkdir. Homolog nədir? Bax, insanda 46 dənə xromosom var. Bax, bu 46 xromosom bu şəkildə düzülübdür. X, altında X. X, onun altında X. Bu şəkildə. Təsəvvür edin ki, bu cürə gedir cüt-cüt. Cüt-cüt düz 22 dənə cüt olur. 22 dənə cüt. Sonuncu cütümüz var, 23-cü cüt. Bu 23-cü cüt XX olarsa bu qadın olur. XY olarsa bu kişi olur. Belə bir mötərizə qoymuş bilin. Yəni bu 23-cü cüt bizə cinsiyyət xromosomlardır. Axırdan iki cütü. Qalan ondan öncəki 22 dənəsi isə autosom xromosomlar adlanır. Autosom. Deməli, insanın 46 xromosomundan 2N 46-dırsa, bax, bir dənə bunun qısa bir şeyin yadda saxlayın. N'in qarşısındakı ədəd cinsi xromosomların sayını bildirir. Məsələn, 2N 46-dırsa, deməli 46 dənənin ikisi cinsidir, 44 dənəsi autosomdur. Məsələn, N'imiz 23-dürsə, 23-ün neçəsi cins olacaq? 21'i. Niyə? N'in qarşısında 21 var. Yok, biri. Biri cinsi olacaq. 22'si isə nə? Autosom. Autosom. Başa düşdünüz bunu da? Bəli. Bəli, bu şəkildə. İndi homolog nə deməkdir? Baxın, bu 22 dənə, 22 cüt deyirik. Niyə 22 cüt deyirik? Çünki 22'si də biri-birinə oxşardır. Məsələn, yuxarıdakı birinci, ikinciyə oxşardır. Tutaq ki, səndən soruşurlar ki, corab misalı yadda saxlayın da. Neçə ədəd corabın var? Deyirsən ki, 44 dənə corabın var. Bəs bu 44 dənə corab neçə cütdür? Deyirsən ki, 22 cütdür. Cüt budur. Cüt olanda corablar da bir-birinə tay olur da, eyni olur. Eyni olur. Bir-birinə oxşar olur. Bax, eyni bu da o şəkildə. 46 dənə xromosomun 44 dənəsi 22 dənə cütdür. Bir-birinə oxşardır. Sonuncu 23-cü cüt var, hansı ki 2 dənə, bir cütü deyək də, 2 ədədi. Bu 2 ədədi XX olarsa bir-birinə oxşayacaq.
Bu olacaq qadın. X, Y olarsa bir-birinə oxşamayacaq. Bu olacaq kişi. İndi burada müxtəlifliyə gələk. İnsanda, qadında. Bu olsun qadın. Qadında xromosom müxtəlifliyi neçə olar? 22 dənə müxtəliflik oldu da. Məsələn, deyirsən ki, neçə dənə corab var? Yenə eyni corab misalı. Deyirsən 44 dənə. Neçəsi cütdür? Deyirsən 22 cütdür. Deyirəm neçə dənə müxtəliflik var onda səndə? Deyirsən ki, 22 dənə müxtəliflik var da. Bu cütlər onsuz da ikisi də qırmızıdır. 2 qırmızı, 1 qırmızı corab müxtəlifliyidir. Mənim nə demək istədiyimi başa düşürsünüz, ay uşaqlar? Bəli. Aha, yəni bu 44 dənə 22 cütdür. Yəni müxtəliflik sayı 22-dir. 22-dir. Bu atosomdakı. Plus da axırıncı cinsi qadında görürsüz, ikisi də X-dir. Neçə müxtəliflikdir? 1 müxtəliflikdir. 1. Deməli qadında neçə müxtəliflik var? 23. Sonra gəldik kişiyə. İndi kişini kimdəsin? Rəna, sən denə kişini. Kişidə atosomda müxtəliflik neçədən olacaq? 22'dir. Elə 22. Gələk indi cinsiyyətə. Cinsiyyətdə neçə dənə müxtəliflik var? 1 X, 1 də Y. Gələrəm 1 X-i, 1 də Y-i. Onda kişi cinsiyyət xromosomlarının diploid sayında neçə müxtəliflik var? 24. 24. Bunu tamamladınız. Bəli. Bu diploid üçündür də, 2N üçündür. Gələk haploidə. 2N. Gəldik haploid. Haploidimiz N23 idi. Düzdür? N'imiz 23 idi. Qadınlarda hamısı X-dir. Deməli hamısı X-dirsə, bunun neçə müxtəlifliyi var? 23 müxtəlifliyi var. Bilirsiniz haploid nə demək? Haploid sanki bunu belə yarıya bölmüşəm də. O 2 cüt qırmızı corabdan 1 cütlər sayıram artıq. 2 cütüm yoxdur, tay kişi qalıbdır. 1 cütlər. Yuxarıdakı cüt sayılar, tək sayılar 23 dənə müxtəliflik qadında. Kişidə isə indi bu yuxarını böldüm bu şəkildə. Ya X düşəcək, ya Y. Deməli, kişidə də haploid sayda 23 müxtəliflik var. Haploid sayda. Niyəsini bildiniz? Bəli. Mən bunu çox yox. Bu kişini yəqin ki, başa düşmədin. Bax, elə bir ki, elə buranı bildin də, X, 22 dənə X-dərdir, oxşardır. Belə deyək. Rənglərlə deyək. X. X, sonra yenə bir X-də görünməyəcək, amma bunu çəkək, X, sonra buradan bir dənə də X belə çəkək. Bu şəkildə davam elədi, düz 22 dənə belə gəldi. Sonuncu 23-cü cütüm. Qadında X, kişidə isə, kişindən nə ilə götürək, qaraya götürək. X, Y-dir. İndi bunu haploid sayla götürürəm, Rəna. Haploid. Yəni haploid o deməkdir ki, bunun təkcə yuxarıdaşlarını götürürəm. N-i, 23 dənəni. Diploid ikisi birlikdədir də. Qadında sayıram. 1, 2, 3, 4, 22, 23. Bu şeydir də ayrıcadır. 23. Qadında haploiddə neçə müxtəliflik oldu? 23. Gəldim kişiyə. Yenə sayıram. 1, 2, 22. Sonra da axırıncı Y-i götürsəm 23. Və yaxud da ki X-i götürərəm. Yenə 23. Çünki ayrıldı axı bunlar. Sanki corabın təkin götürürəm artıq. Təhləri götürüb sayıram. Cüt demirəm, təh deyirəm. Hə, başa düşdüm mən. Yəni müxtəlifliklə o cüt mənasını qarışdırmayın. Eyni məsələn corab kimi. Tutaq ki sənin 4 dənə qırmızı corabın varsa, sənin 2 cüt corabın var. Amma müxtəliflik olaraq neçə müxtəliflik var? 1 müxtəliflik var. Çünki 4-ü də bunun qırmızıdır. Tam anladın? Bəli. Bu şəkildə. Yəni haploid sayda kişidə də 23 müxtəliflik var, qadında da 23 müxtəliflik var. Diploid sayda isə artıq X-i bütöv götürdüyümüzə görə diploiddə ikisində də. İkisində. Ona görə kişidə 24, qadında 23 müxtəliflik olur xromosomlarda. Sentromerdə bax bura deməli çökür, orta əmələ gəlir. Buna da biz deyirik ki, ya birinci gərilmədə əmələ gəlir, ya da ikinci gərilmədə əmələ gəlir xromosomda. Mitozu dedik zaten. Profaza, metafaza, anafaza. Profazanın düsturunu da görək Fidan.
Profazanın üstü hansılar? 2N 4C. Meyoz. Oy hə. Metafazan de. Metafazada 2N 2C. Niye 2C? Yine 4C. 4C. Anafazada artır artık. 1'den 4C. 4N 4C. Bu telofazada Orada təzən 2N 2C. 2N 2C. 2 defa azalır. Elə başa düşün ki, sanki sabit gedir. 2 defa artır, sonra da azalır. Belə. Burada da hər fazanın özünün xüsusiyyətləridir. Bunu keçən dərs izah eləmişəm. Üstündən bir daha getməyim. Zaten sadədir. Gələk meyoza. İndi meyoz bölünmə. Dedik ki, mitoz bölünmə həm somatik hüceyrələrdə gedir. Yəni bizim dərimizdə, dırnağımızda, saçımızda, gözümüzdə. Ancaq həm də cinsiyyət hüceyrələrində meyoz bölünmə gedə bilər. Amma mitoz bölünmə daha doğrusu gedə bilər. Amma meyoz bölünmə sadəcə cinsiyyət hüceyrələrində gedir. Yəni insanda meyoz bölünmə onda hansı boşluqda olmuş olacaq? Hə? Məsələn, Rəna səndə. Çanaq. Çanaq. Çünki cinsiyyət hüceyrələri ancaq oradadır. Deməli, insanda cinsiyyət hüceyrələri ancaq çanaq boşluğundadır və meyoz bölünmə sadəcə bir boşluqda gedir. O da çanaq boşluğunda. Gələk meyoz bölünmə. Meyoz bölünmə eyni 4 fazadır yenə. Profaza, metafaza. Amma meyoz bölünmə üçün biz deyirik ki, 2N 2C'dən sonda 4 dənə hüceyrə əmələ gəlir. 4 dənə. Və bunlar NC formasında olur. NC. Məsələn, burada deyərik ki, yarıya düşürsə niyə 0.5 NC qoymuruq da? Amma elə deyil. İndi burada öyrənəcəyik niyə bu NC olur. Bunu mitoz üçün deyəndə deyirdik ki, 2N2C başlanğıçda 2N2C. Və sonda 2 dənə hüceyrə alınır. İkisi də 2N2C. Ananın eyni xromosomunu daşıyırdı. 2N2C. Burada 2C yazmamızın səbəbi odur ki, biz bu hüceyrəni başlanğıc ana hüceyrə olaraq götürəndə hələ interfazadakı hüceyrə götürmürük. İnterfazanın sintetik mərhələsində bu 2N4C olur. Başlanğıc ana hüceyrəm həmişə 2N2C-dir. Sondakı qız hüceyrəm də həmişə 2N2C-dir. İnterfazadakı hüceyrə, interfazanın keçirmiş hüceyrə sonda 2N4C olur və o bölünməyə gedir. Bildiniz bunu da, tam anladınız. Bəli. Nəyə başa düşməsəniz, yəni mənim soruşmamı gözləmədən deyin ki, başa düşmədik müəllim. Deməli, meyoz bölünmə. Dedik ki, meyoz bölünmə təkamül üçün material verir. Müxtəliflik yaradır. Kombinativ dəyişkənlik mövcuddur. Bu nə deməkdir? Bu sözlərin mənası nədir? Meyoz bölünmə zamanı ana hüceyrədən fərqli qız hüceyrələr ortaya çıxır. Və bu fərqli hüceyrələr gedir başqa bir ata hüceyrə ilə birləşərkən ortaya artıq müxtəlif bir hüceyrə kombinasiyası çıxır. Yəni kombinativ dəyişkənlik çıxır ortaya. Plus da müxtəliflik çıxır. Bax, məsələn, məni götürək. Mənim saçlarımı götürmüşəm anadan, amma gözlərimin quruluşu götürmüşəm atadan. Fikir verin, ana ilə atadan yeni bir fərd ortaya çıxıb. Uşaq çıxıb ortaya və bu təkamüldə artıq materialdır. Təkamül üçün yenilik veribdir. Deməli, təkamül üçün faydalı olan meyoz bölünmədir. Təkamülə nə lazımdır? Yeni çıxsın ortaya, yeniliklər olsun. Mitozda isə eyni şey deyil. Məsələn, mənim barmağımın ucundakı dəri ilə qolumun altındakı dəri eynidir. Dəridir də, hamısı mitoz keçiribdir. Mitoz o deməkdir ki, oxşardır hamısı. Belə, meyoz bölünmə dedik 4 fazadan ibarətdir. Profaza, metafaza, anafaza, telofaza. İndi meyoz 2 dənə hissəyə bölünür. Meyoz birinci bölünmə və meyoz ikinci bölünmə. Ona görə biz meyozdan danışarkən deyəcək ki, meyoz 1-in profazası və yaxud da meyoz 2-nin profazası. Meyoz 1-dən danışaq. Meyoz 1-in profazası zamanı bir profaza. Bir profaza zamanı təsəvvür edin ki, bu hüceyrədir və bu hüceyrənin eyni şəkildə nüvəsi var. Və başlayır bu nüvə itməyə. Elə bilin ki, meyoz 1-in əvvəli sanki elə bil mitozun əvvəli kimidir. Nüvəcik itir, nüvə pərdəsi əriyir, nüvə itir, nüvəcik itir, xromosomlar gərilməyə başlayır, əmələ gəlməyə başlayır bu şəkildə. Amma meyoz 1-in profazasının iki fərqli cəhəti var ki, bu mitozdan fərqlənir. Nədir? Təsəvvür edin ki, xromosomlar əmələ gəlir bu şəkildə. Belə. Bax, belə deyək də, tutaq ki, bir xromosom olsun.
Bu da bir xromosom olsun. Qırmızı deyək bunda. Belə. Bu xromosomlar bunun içərisindədir də, bu da. Buradadır. Əmələ gəlir. Profaza da bu xromosomlar başlayır bir-birinə yaxınlaşmağa. Və yaxınlaşanda bunlar birləşir, konjugasiya eləyir və burada artıq crossing over gedir. Konjugasiya nə idi? Mübadilə. Təsəvvür edin ki, bunun ayaqları, bu mavinin ayaqları. Ayaq da ola bilər, baş hissədə ola bilər, xromosomun yarısı da ola bilər. Yəni fərqi yoxdur, əsas xromosom birləşsin. Birləşir qırmızının bu hissəsi ilə. Bu da qırmızı. Birləşir bu hissəsi ilə. Və bu konjugasiya eləyir, yəni öz daxili genetikasını digərinə verir. Bu vermə prosesində adı olacaq crossing over. Crossing over. Yəni artıq bu mavinin bir dəqiqə üzrə hesab edin, zəng gəlir. Bəli. Yaxşı. Yaxşı. Başa düşdüm. Oldu, sağ ol. Deməli, burada konjugasiya getdi. Konjugasiya nə idi? Birləşirdi. Birləşəndən sonra crossing over getdi. Bu öz genetik materialını ötürdü buna. İndi bunu gəlin genetik material olaraq deyək. Tutaq ki, burada böyük yağ var. Tutaq ki, burada da kiçik yağ var. Burada böyük C var. Burada kiçik C var idi. Məsələn, burada böyük, kiçik B var. Burada böyük B var. Burada mübadilə gedərkən başlayırlar yer dəyişməyə. Yer dəyişir necə olur? Qobran silin. Silin götürək. Yer dəyişir. Bu hissə yer dəyişir. Qırmızını belə çəkək də. Bura qədər çəkək. Dəyişir. Bu mavi xətt olur. Bu hissəsi mavi xətt. Bunun da aşağısı bu hissəsi olur. Qırmızı xətt. Yer dəyişmə oldu. Eyni şəkildə də belə göstərir. İndi yaxınlaşdırıb göstərəcəm sizə şəkil. Və bu yer dəyişmə zamanı gen sahəsi var idi. Bunun AC, kiçik B. Kiçik B ilə böyük B yer dəyişir. Və bu dəyişmədən olur. Burada böyük B keçir bura. Kiçik B də keçir bura. Sanki geni mübadilə edir. Bu öz genin verir bura. Bu ona uyğun komplementər geni də komplementərlərində, yəni uyğun olan geni də homoloji olaraq özünə götürür. Bu şəkildə dəyişmə başlayır. Buna deyirik biz crossing over. İndi elə ola bilər ki, konjugasiya baş versin, amma crossing over getməsin. Yəni xromosom yaxınlaşsın, birləşsin, amma bu dəyişilmələr bir-birinə ötürmə baş verməsin. Yəni bu da baş verə bilər. Bu da ola bilər. Profazada konjugasiya olub crossing over olmaya da bilər, ola da bilər. Gəlin bunu. Görək şəkillərini. Şəkilə baxın. Deməli, görək burada harada göstərib birinci profazanı. Göstərməyib deyəsən. Şəkili görə bilmirəm. Şəklin birləşdiyi, xromosomların birləşdiyi yeri göstərməyib bizə. Bu heç. Bu dəqiqə görək burada yuxarıdakı şəkildə verirmi? Əmələ gəldi. Heç burada ümumiyyətlə crossing over göstərməyibdi. Aşağıdakı çalışmada göstəribdi. O da yaxınlaşdığını göstərməyibdi. Deməli necə olur? Baxın, belə olur eyni. Qırmızı, mavi. Görürsünüz? Deməli bunlar nə vaxtsa yaxınlaşıbdı, möhtəviyyatdan alış-veriş edibdi. Bu qırmızı hissəni verib bura, əvəzinə mavi hissəni götürübdü. Yəni gen mübadiləsi gedib burada. Tam anladınız bunu? Bəli. Deməli birinci profazada nə olacaq? Birinci profazada əlbəttə ki, konjugasiya və crossing over olacaq. Bu da mitozdan fərqlidir. Kimdə? Meyozda. Bunu silək bu hissəni. Bu tam aydınsa silək buranı. Gələk burada. İndi xromosom dəsti bunun nə olacaq? Bunun xromosom dəsti əlbəttə ki, interfazadan gəldiyinə görə bir dəqiqə mavini yazaq bunda. 2N 4C olmuş olacaq. 4C. Sonra gələk. İkinci əlbəttə ki böyük oldu. İkinci 2 nəymiş? Birinci hələ bir deyək. Profaza, metafaza, anafaza. Metafaza. Deməli, metafazada demişdik ki, metafaza lövhəsi əmələ gəlir xromosomda. Və bu metafaza lövhəsinə xromosomlar başlayır düzülməyə.
Meyozda bir dənə fərqlilik var. Bu arada burada vətər telləri əmələ gəlir də, mitozda kimi deyim, birbaşa demədim. Vətər telləri uzanmağa başlayır və s. Burada da əmələ gəlir, uzanmağa başlayır belə bir şəkildə. İndi burada bir dənə metafaza lövhəsində, xromosomlar cüt-cüt düzülür. Yəni metafaza lövhəsinə 2-2 düzülürlər. Biri burada düzülür, tutaq ki, biri bunun altında düzülür bu şəkildə. Biri burada düzülür, bir də onun altında düzülür. Gəlin şəkildə göstərək bunu da. Baxın, hanı? Elə bax, burada məsələn göstərə bilərik. Bax, görürsünüz, lövhəyə bir dənə lövhə əmələ gəlibdir. Lövhəyə 1, 2, ikisi də düzülübdür. Görürsünüz, bax, elə bir dənə bu lövhəyə, ikisi də. Amma burada baxın, bir lövhə əmələ gəlib, bir lövhəyə bir xromosom düzülübdür. Fərqini başa düşürsünüz bunun. Burada cüt-cüt düzülüb, burada amma tək düzülüb, bir sırada düzülüblər. Burada 2 sırada düzülüblər. Bu olacaq meyoz 1-in metafazasının, deməli, mitozun metafazasından fərqi. Bir dənə metafaza lövhəsinə xromosomlar cüt-cüt düzülməyə, yəni 2 dənə sıra ilə düzülməyə. 2 sırada düzülübsə, deməli vətər telləri gələcək artıq tam xromosomlara yapışacaq. Hansı ki biz demişdik ki, mitozda gəlirdi vətər teli. Biri bu qola yapışırdı, biri bu qola yapışırdı. Burada isə tərsinədir. Hər vətər teli gəlib promoy bir dənə xromosomun özünə yapışırdı. Axı onsuz da bolluqdur da, hərəsi düzülüb bir sırada. Və qütbə də artıq burada baş verir də, bu vətər telləri xromosomlara birləşir. Birləşəndən sonra bunun xromosom dəsti olur 2N, yenə 4C dəyişmir. Sonra artıq anafazada, bir dəqiqə bunu silək. Anafazada, birin anafazasında. Bu da anafaza. Birin anafazasında qütblərə necə xromosomlar çəkilir? Tam xromosomlar çəkilir. Mitozdan yəqin xatırlayırsınız ki, qütblərə təkcə xromatidlər çəkilmişdi. Bir dənə belə xətt çəkilmişdi qütblərə. Çünki 2-dən idi mərkəzdə. Hər qulağa gəlib bir dənə sap birləşmişdi, hər xromosoma. Və onu çəkib uzatmışdı qütbə tək olaraq. Amma burada hər xromosoma vətər teli birləşdiyi üçün xromosomu bütövlükdə çəkir qütbə. Ona görə də fikir verin, 1, 2, 3, 4 dənə. Eyni sayda da anafazada xromosom sayı olur. Yəni xromosom sayı artmır anafazada. Elə əvvəldən də 2N 4C idi, burada da 2N 4C olmuş olur. 2N 4C olmuş olur. Və birin telofazasında 2 dənə hüceyrə əmələ gəlir. Birin telofazası deyək. Bu da. 2 dənə hüceyrə əmələ gəlmiş olur. Bu şəkildə. Və hər hüceyrədə bu şəkildə tam xromosomlar qalmış olur. İndi bu tam xromosomlar qalıbsa, mən buna deyə bilmərəm bu bölünmə keçiribdir. Ona görə hüceyrə özü də bu N 2C vəziyyətindədir artıq. Bu da N 2C vəziyyətində. Qütblərə çəkildi. 2 dənə hüceyrə əmələ gəldi. N 2C vəziyyətində və 2N 4C-dən əmələ gəldi. Anafazada artış olmadı, amma telofazada 2-yə bölürsünüz xromosomları. Bunu sanki 2-yə bölürsünüz. Buradan bura keçid edəndə metodan ana keçində 2-yə vururduq. Bir dənə bunda vurmadıq. Ona görə ki, qütbə tam xromosom çəkilir. Amma telofazada daimi 2-yə bölürsünüz. İndi telofazada 2 dənə hüceyrə əmələ gəldi. 2N 4C vəziyyətində. Amma bu hüceyrə bizim üçün yetərli deyil. Çünki xromosomlar tam vəziyyətdədir. Fikir verin, bir xromosomdur, N-dir, amma C-si 2 dənədir. 2 dənə xromatiddir. Ona görə mitoz gedir ikinci bölünməyə. Yəni mitoz nəymiş? Meyoz gedir ikinci bölünməyə. Meyoz 2-yə gedir. Meyoz 2. Meyoz 2-nin profazası isə eyni mitozdakı kimidir. İkinci profaza. Eyni mitozdakı kimidir. Və burada da artıq deməli hüceyrə interfaza keçirmir deyinə. Hüceyrənin özü 2N4C, 2N2C vəziyyətində olur. N2C vəziyyətində olur. Buradan gəlir baxı. Bax bu hüceyrədə elə bir şey. Gəlibdir bura. N2C vəziyyətində olur. Sonra ikinci metafazadadır. Bunu bir-bir izah eləmirəm. Çünki izahlıq bunun birincisi idi. Məsələn, crossing over gedirdi. Qütblərə tam xromosomlar çəkilirdi. Burada elə nə xromosom varsa özüdür. Sonra 2-nin metafazasında da yenə düzülürlər bunlar.
bir dənə metafazla lövhəsinə bir sahədə. Və hər qütbdə nə gəlir? Bir dənə tel birləşir bunların hər xromosomuna. 2-nin anafazasında yenə qütbə tək xromatidlər çəkilir. Bu şəkildə. Tək xromatidlər çəkilir qütbə. Və 2 dənə hüceyrə əmələ gəlir. Çəkdim onu sərbəst. Bu şəkildə 2 dənə hüceyrə əmələ gəldi. Belə xromosomlar olur. Bunun da telofazadır. Bu telofaz olduğunu yazmadım bunu. 2 dənə hüceyrə əmələ gəlir. Bu da telofazadır bu arada. Burada nə yazaq? 2T yazaq. Bilinsin. İkinci telofazada. Bunun indi gəl baxaq. Metafazanın xromosom dəsti onda nə olmuş olacaq? 2C. Eyni mitozdar kimi. Buradan yox, N2C hələ də. Hələ də N2C. 2N2C yox. 1, 2, 2 dənə xromosom var 2C verilində. Anafazanınki 2N2C olacaq. 4 dənə xromosom. 2C olacaq. 2N2C oldu. Artıq telofazada nə olacaq? N-C. İndi bir hüceyrədən X əmələ gəldisə, 2 hüceyrədən neçə əmələ gəlmiş olacaq? 4. İndi bildiniz bu 4 dənə N-C'lər hardan gəlmiş oldu? Bu hissəsi də tam aydındırmı? Bu da bizim meyoz bölünmədir. Yazaq bura N-C. N-C. Qalan hissələr əzbərdir. Əslində əzbər deyəndə asandır. Bax, məsələn, diqqətli oxusaz, deyir ki, məsələn, vətər telləri qütblərə çəkilir. Sən baxırsan ki, vətər telləri anafazada qütblərə çəkər xromosomları. Vətər telləri itir. Baxırsan ki, harada itəcək? Telofazada itir. Vətər telləri əmələ gəlir. Profazada əmələ gələr də bu. Sonra deyir ki, bir metalofaza lövhəsində 2 sırada düzülür xromosomlar. Deməli, bu meyoz 1-dir. Meyoz 1-in metafazasıdır. Sonra xromosom crossing over eləyir. Meyoz 1-in profazasıdır. Sonra deyir ki, meyoz bölünmənin bu fazasında vətər tellərinin metafaza lövhəsinə bir sırada düzülür xromosomlar. Artıq sən bilməlisən ki, bu meyoz 2-nin metafazasıdır. Bildiyin bir şeydirsə rahat bir şəkildə yaza bilərsən. Bunu tamamladınızsa yazacaqsınız. Gələk yeni şəkillər üzərində baxaq. Mən deyim, siz deyin. Bax bu 6-cı. Rəna bu 6-cı nədir? Hansı fazanın hansıdır? Hansı bölmənin hansı fazası? İnterfazadır. İnterfazadır bu. Meyoz 1'in profazası deməli. Meyoz 1'in profazası niyə olsun ki? Görmüsən lövhəyə 2-2 düzülüblər bunlar şey. Vətər teli də gəlib birləşib. Metafaza 1'dir. Lövhədir. Bəs bu 3 Bu düzə ayrılıqlar deməli. Nətər ayrılıblar? Ayrılmayıblar axı hələ. Görmüsən lövhəyə düzülüblər. Deməli, meyoz 2-nin metafazasıdır. Məncə meyoz 1 olanda dik olur, meyoz 2 olanda belə böyrüstü olur. Bunun dikinin böyrüstəsində nə fərqi var ki? Sən bir dənə belə xətt çək. Hər dəfə. Xromosomun ortasına bir dənə belə xətt çək. O heç bir önəmi yoxdur. Bu şəkildir də verir. Mən şəkil belə çevirsəm onu sən tapamayasın. Belə. Bilmirəm, arasındakı fərq nədir? O çəkməkdir. Arasındakı meyozla mitozun fərqi. Yox, meyoz 1'in metafazasına, meyoz 2'nin metafazasına arasındakı fərq nə olur? Meyoz 1'in metafazasında bax belə bir dənə lövhəyə ikisi düzülür. Görsən, mən bir dənə lövhə çəksəm bura, xətt çəksəm. Cüt-cüt ikisi düzülür. Mən buradan bir dənə xətt çəksəm amma. Görsən, biri düzülübdür. Bir sırada düzülür. Bir şey düşür. Birlə 2'nin fərqi bax budur. Sonra. Gəl bir dənə düzəldək bunu. İndi bax, xromosomlar durubdur və hər xromosoma qütblərdən görürsünüz 2 dənə vətər teli birləşibdir. Bir xromosoma 2 vətər teli birləşibdirsə, bax bu. Mitozlu, meyozlu. Meyoz. Mitozlu, meyoz da olar əslində. Amma mitoz götürə bilərik də bunu. Meyozu məsələn biridir, ikisidir, ikincisidir. Meyoz cüt deməli. İkincisi. Nə hanı cüt? Hansı cüt deyirsən? Cüt hansı deyirsən?
Təkdir müəllim. Təkdir, görmürsən? Bir dənə sıra üzür. Bax, bir dənə xətt var. Ortasına bir dənə xətt çəksin, bir dənə sıra üzür. Hə, başa düşdüm. Sonra qütbə bax, tək xromatidlər çəkir. Tək xromatid çəkirsə, meyozun biridir, yoxsa ikincisi? Biri. Biri də axı tam xromosom çəkirdi. İkincisidir. Həm də mitozdurmu, meyozdumu? Bax, buradan cədvəldən qeyd edirsiniz. Bunu yoxlayacağım. Yaxşı, kitabdan bu hissəni yoxlayacağım. Çünki buna aid situasiyalar, testlər çox düşəcək, çox işləyəcəksiniz. Gələn ildə, bu il, vaxtınız çatsa bu ildə hətta. Ona görə vacibdir. Bu meyoz bölünmə. Meyoz bölünmə haqqında. Ən çətin qismi bu idi. Yəni, belə qorxma kimi olmasın. Buranı başa düşsəniz, şişlər asandır, xərçəng şişləri. Gəlin, biraz da ondan danışım, onu da öyrənin, qalmasın. Deməli, bax, mitoz bölünmədən danışdıq. Meyoz bölünmədən danışdıq. Bunlar hüceyrənin normal bölünməyidir. İnsan bədənində gedir, heyvan bədənində gedir, canlıların bədənində gedir. Bu normal bölünmələrdir. Amma bəzən elə ola bilər ki, hüceyrə nəzarətsiz bölünsün. Yəni, həddindən çox bölünsün, çox şəkər istifadə eləsin. Yəni, bu insan təbii ki, arıqlamağına səbəb olur, xəstəlik əmələ gətirir. Bu xəstəliklərə biz deyirik xərçəng xəstəliyi, xərçəng şişləri. İndi, bu şişlər, deməli, bədxassəli şişlər ola bilər, xoş xassəli şişlər ola bilər. Bu nəzarətsiz böyüyən şişlər. Xoş xassəli şiş olduğu zaman hüceyrə nəzarətsiz böyüyərək, tutaq ki, bax, normalda sən, burada indi uşaqlıq göstərib, bunu deyək də elə. Çünki ilk dəfə uşaqlar Hausen tərəfindən uşaqlıq boynu xərçəngi kəşf olunur və ondan sonra da artıq xərçəng araşdırılır, öyrənir. Təbii ki, ondan əvvəl də araşdırılırdı, amma Hausenə buna görə Nobel mükafatı verilir. Deməli, baxın, normalda hüceyrə bölünməlidir və divara əmələ gətirilməlidir. Amma nəzarətsiz bölünübdür, göz ətrafda əlavə şişlər əmələ gətiribdir. İndi bu şişlər bədxassəli də ola bilər, xoş xassəlidir. Xoş xassəlidirsə əgər, yavaş böyüyür, ətraf toxmalara zərər vermir, müalicəyə də tabe olur, yəni müalicə ilə gedir və pilusdakı insanı arıqlatmır, orqanizmi zəhərləmir, fərdin ölümü ilə yəni nəticələnməsi az olur. Amma bədxassəli şişlər adı üstündə onsuz da bədxassəlidir. Sürətlə artır, nəzarətsiz olaraq çox artır, çox şəkər istifadə edir. Toxuma və orqanları dağıdır, maddələr mübadiləsini pozur, orqanizmi zəhərləyir, orqanizmi zədələyir eyni şəkildə. Metastaz verir. Bax, metastaz sözü nə deməkdir? Normalda xoş xassəli şiş metastaz verməz. Yəni, burada yaranıbsa, burada davam eləyər. Tutaq ki, uşaqlıqda yaranıb, uşaqlıqda davam eləyər. Qaraciyərdə yaranıb, qaraciyərdə davam eləyər. Amma xərçəng şişləri əgər yaranıbsa qaraciyərdə, o mədəyə də keçir yaxın orqan. Məsələn, diafraqman deyib bir şeyə, ağciyərə də keçə bilər. Yəni, bu nə deməkdir? Metastaz vermək deməkdir. Bütün bədənə yayılmaq deməkdir. Bu, bədxassəli şişlərdə görünür. Ona görə bunlar bədxassəli olur və xərçəng şişlərdə əksəriyyəti bunlar adlanır. İndi şişlər müxtəlif toxuma mənşəli ola bilər. İnsanda bilirsiniz də 4 dənə toxuma var. Epiteli birləşdiricisinin əzələ. Epiteli toxması, mən həmişə belə də saxlayıram ki, əlimizdə də epiteli var. Epiteli xarici toxumadır da. Əl də həmişə necə olmalıdır? Pak olmalıdır. P, A, P, bir dəqiqə, K. Pak. Bu necə olur? Papiloma, adenoma, karsinoma, kista. Ümumiyyətlə, kista karsinoma. Bu şəkildə bunun xoş xassəlisinə deyəcək biz. Papiloma, adenoma, kistadır. Epiteli toxumasının hansı ki metastaz verməz, yavaş böyüyür. Karsinoma isə artıq bədxassəli epiteli toxuması şişidir. Sonra birləşdirici toxuma şişləri fibroma aiddir, lifoma aiddir. Limfoma da deyirlər, lipoma da deyirlər. Bilməm, eşitmiş olarsınız. Bu lipoma elə bilin ki, bizim limfalar arada şişir. Odur da, xoş xassəlidir. Fibroma, lipoma. Amma bədxassəlilərə sarkoma aiddir. Bədxassəli şişidir. Sonra sinir toxumasına nevrioma, nevrogelioma, neyrosarkoma da bədxassəli. Sarko sözü varsa sarkos. Bu bədxassəliyi bildirir. Bax, buradan bilmiş ola bilərsiniz. Sarkoma, sarkos. Belə. Sonra mioma da əzələdir, miosarkoma da əzələ toxumanın şişidir. Bundan əlavə bir neçə dənə də var idi. Məsələn, melanoma, qara xallardır. Məsələn, bədənimizdə olan qara xallar və yaxud da ki, bu şey olur, uşaq doğulur bəzən üzündə, bədənində tüklü belə qara rəngdə xal olur. Bax, o melanomadır. Sonra bundan əlavə də var, angioma var, angiosarkoma var. Angioma xoş xassəli damar şişidir.
Angiosarkoma bədxassəli damar şişidir artıq. Sonra burada başqa var idi? Yox. Kanserogen maddələr, tütündür, asbestdir, parafindir. Bunlar hamısı xərçəng şişlərinin yaranmasına səbəb olur. Virusun təsirlərindən ola bilər. Erkən dövrlərdə məsələn limfa düyünlərində dəyişiklik olmur bədxassəli şişlərdə. Amma sonra ətraf toxumalara yayılır. Sonra xəstə orqandan kənara çıxır. Bax, ümumiyyətlə bədxassəli şişləri çox vaxt İkinci və üçüncü dövrlərdə aşkar edilmək mümkün olur və ikinci, üçüncü dövrdə aşkar olunanda müalicəsi gedir bunun və ximioterapiyalarla, şah terapiyalarla müalicə aparılıb qaytarıla bilir geriyə. Amma artıq 4-cü səviyyəyə çatanda, yəni metastaz səviyyəsinə çatanda bu biraz çətin müalicə olunur. 4-cü səviyyə metastaz səviyyəsidir. Artıq şiş digər orqanları da zədələyir və toxumalarını dağıdır. Zəhərliyir. Xərçəng şişində bayaq dedik, elə danışarkən xərçəngdən danışdıq. Hausen demişdik ki, kanser adı vermişdi xərçəngliyə, kanser hüceyrələri rişələr kimi deyir, ətrafına yayılır, artır, bura metastaz demişdi və HPV, human papilloma virusu, uşaqlıq boyunda uşaqlıq ağzı xərçəngini səbəb olan human papilloma virusunu kəşf etmişdi. Nobel mükafatı alıbdı buna görə. Ümumiyyətlə, laboratoriya şəraitində süd vəzinin normal hüceyrələri 20-50 dəfə bölündüyü halda qidalı mühitdə xərçəng hüceyrələri sonsuz sayda bölünə bilir. Təsəvvür edin ki, nə qədər bir nəzarətsiz bölünmədir. Bu süd vəzi xərçəngidə süd vəzi hüceyrə, hədə süd vəzi xərçəngidir. Yəni, ən çox yayılmış və təhlükəli xərçəng növlərindən biridir bu arada. Yəni, çox sürətli böyüyür. Burada da xərçəng haqqında verilibdir. Karbohidratlar və zülalları çox parçalayır. Onun üçün insan tez arıqlayır. Bədənində yağ, şəkər ehtiyatı çox azalır. Belə. Burada da fərqi verilibdir. Normal hüceyrələrdə nəzarətli bölünmədir. Xərçəngdə nəzarətsiz. Nəzarətli inkişaf, nəzarətsiz inkişaf. İxtisaslaşmış hüceyrələr, ixtisaslaşmamış hüceyrələr. Nüvəsi normal olur. Xərçəngdə nüvə normal olmur. Burada göstəribdir. Xərçəng hüceyrələrin çox vaxt qan damarları gəlir, çoxlu. Belə. Mitoz meyozun fərqi də burada göstərilibdir. Bugün burada krosnover göstəribdir. Baxın, burada qəşəng göstərib. Görürsünüz, xromosomlar özlərini üzvlərlə birləşdirir. Necə xromatidlər xromosom saplarını əmələ gətirir. Çox maraqlı. Bunu, bax bu cədvəli, özünüzdə bir qoyun qarşınızda, qəşəng araşdırın. Dərs oxuyarkən bu cədvəlin üzərindəki şəkillərə baxa-baxa oxuyun ki, bir dəfə, ümumiyyətlə bir şeyi bir dəfə eləmək insan yadında çox qalır. Məsələn, mən həqiqətən miqə rəfəsiddə bu dərsləri bir dəfə şəkillərlə çox rahat oxumuşam, o da bu da oxumuram. Amma halbuki şəkilləri ilə məsələn oxumasaydım, indi bu şəkillərə baxanda çaşbaş qalardım ki, nə danışır bu? Bu nə deməkdir? İndi siz də elə bir dəfə oxuyun, gələn ilin sonuna qədər, qəbula qədər. Bəssizdir. Belə, burada da yeni şəkillər verilibdir. Burada da bayaq biz dediyimiz kimidir. Bu arada gəlin bir şey də deyək. Deməli, baxın, insanda tutaq ki, kişidə 2 46 xromosomdur dedik. Bunun 2 o deməkdir ki, 44 atosomdur. İkisi cinsidir. İkisi Y. İndi bunu 2-yə bölürəm, qamet əmələ gətirirəm, N əmələ gətirirəm. N necə olacaq? 22 üstə gələk x, bu x qoyduq bura. Ya da ki, n bərabərdir 22 üstə gələk y. Bunu başa düşdünüz? Bu qametlərdir bunun. Bu isə somatik hüceyrəsidir. Bu testi də ona uyğun hesablayırsınız. Bu qədər. Sözünüz, sualınız buradan. Yox. Geçelim. Onda bir dəqiqə bunu